Kırmızı renkli imamsa Turan Bayram. Yine tınarlar arasında Avrof Ali Geçen. Bu hemşire bu yıl üstünlüğe çıkıyor. Kırmızı giyimli idmançı Turan Bayramov ve onun rəqibi Göytrikoğlu Cəbrayıl Hacıyev. Bu idmançılar indiyə kimi əsasən yeni itmələr və gənclər arasında yarışlarda fərqləniblər. Amma nəzər almaq lazım ki, Turan Bayramov artıq milli komandan heyətində də fərqlənməyə imkan tapı. Bu ilin əvvəlində, aprel ayında Polşanın paytaxtı Varşavada keçirilən qitə çempionatında Gümüş mükafatın sahibi olub. Bundan başqa o Kiyevdə hələ fevral ayında keçirilən beynəlxalq turnirdə Ukraynanın məşhur güləşçi və məşqçilərinin xatirəsinə həsr olunan yarışda bürünc medalın sahibi olub. Qeyd edim ki, Turan Bayramov ümumiyyətlə böyüklər arasında Ümumdünya Güləş Federasiyasının reytingində də liderlər qrupundadır. O 4-cü yerdə gedir. Turan Bayramovun hələlik 38 xalı var və bu çəki dərəcəsində Azərbaycan pəhlivanı özünün əsas rəqiblərindən Polşalı Məhəmməd Hacı Hacıyevdən və Amerika Birləşmiş Ştatlarının pəhlivanı Alek Pantaloudan müvafiq olaraq 22 və 8 xal geri qalır. Yəni fərq cüzidir və növbəti mövsümdə Azərbaycan güləşçisinin reytingdə ilk üçlüyə daxil olacağını da gözləmək mümkündür. O ki qaldı Cəbrayıl Hacıyev, bu idmançı da Azərbaycan milli komandasına ən real namizədlərdən biridir. Qeyd edim ki, o Şimali Makedoniyanın paytaxtı Skopyədə Avropa birinciliyində 23 yaşadək güləşçilərin yarışında qızıl medal qazanıb. Başqa sözlə, hər iki idmançı artıq beynəlxalq turnirlərin sınağından da çıxıb və əlavə edim ki, Turan Bayram və eyni zamanda yeni etmələrin olimpiya oyunlarının da qızıl medalçısıdır. Və bütün bunlar Azərbaycanın milli komandasına layiqli ehtiyat qüvvənin hazırlandığını göstərən nəticələrdir. Cəbrayıl Hacıyev hesabda irəli çıxır. Ona 2 xal verilir. Buna görə də indi gəlin fraqmentin təkrarına baxaq. Bu məqamda hər iki idmançı fəal bir şəkildə sinədən aşırma fəndini tətbiq eləmək istəyirdi, amma onların hər ikisi xalçıya yıxıldı. Sözün düzü, bu məqamda hansı idmançının fəndi tətbiq etdiyini söyləmək də bir qədər çətindir və belə bir təsəvvür yaranırdı ki, hər halda Cəbrayıl Hacıyev cəhd edirdi. Amma Turan Bayramov da əks fənddə rəqibinin müvazinətini pozaraq fəndi axıra qədər mükəmməl tətbiq eləməyə imkan vermədi. Hər halda hakimlər belə bir rəy söyləyirlər ki, Cəbrayıl Hacıyev fəndi tətbiq eləyib. Etiraz da qəbul olunmadığına görə ona daha bir xal verilir. 4-2 hesab Atasport komandasının güləşçisinin xeyrinədir. Artıq birinci hissə başa çatmaqdadır. Üçüncü dəqiqə gedir. Və sözsüz ki, bu da Turan Bayramov üçün bir sınaqdır. Ümumiyyətlə, tək də buradan söhbət Turan Bayramovdan getmir. Bütün idmançılar, bax, belə məqamlarda ilk növbədə əzimkarlıq nümayiş etdirməlidirlər. Hesabda geridə olarkən idmançılar özlərini necə aparırlar? Yaxud da əksinə, hesabda müəyyən üstünlük qazanan idmançı bu hesabı qoruyub saxlamağa çalışır, yoxsa yenə də fənd tətbiq eləməyə, öz üstünlüyünü möhkəmlətməyə cəhd edir. Bütün bu amillər sözsüz ki, Respublikamızın milli komandasının məşqçilərinin, ha belə Güləş Federasiyasının mütəxəssislərinin nəzarətindədir və onlar hər bir amilə, güləşçilərin hər bir keyfiyyətinə diqqət yetirirlər. 4-2 hesabı dəyişmədi. Həm yerimiz bizə rəhmət. Gəl, hamı çıxır.
gurur bağışlayan. Birinci hissədə Cəbrayıl Hacıyev qalib gəldi və indi idmançılar yenidən xalçaya qayıdırlar, mübarizə davam etdirilməlidir. Bəli, həqiqətən də mübarizə ifadəsi burada tamamilə yerinə düşür. Yenə də Cəbrayıl Hacıyev hücumdadır və o rəqibinin ayağından yapışaraq onu parter vəziyyətinə salmaq istədi. Amma Turan Bayramov cəld hərəkətlə kənara sıçrayaraq bu fənddən yaxa qutara bildi. Mübarizə davam etdirilir. Cəbrayıl Hacıyev bəli, indi bir qədər gözləməyi lazım bilir. Qeyri-fəal güləşir. Turan Bayramov isə bəli, demək olmaz ki, fənd tətbiq eləmək üçün ardarası kəsilmədən səy göstərir. Amma o hücum üslubunda güləşir, rəqibini geri çəkilməyə məcbur edir. Və buna görə də indi hakimlər də ona irad tuturlar. Lakin hələ xəbərdarlıq edilməyib. Dörd dəqiqə keçdi və yenə də idmançılar fənd tətbiq eləməyə çalışırlar. Amma bir qədər əvvəl Cəbrayıl Hacıyev xalçadan kənara çıxmışdı. Buna görə onun rəqibinə bir xal veriləcəkdi. Və belə məqamdan sonra hakim dərhal görüşü dayandırmalı idi. Amma idmançılar bu amilə diqqət yetirmədilər və yenidən mübarizəni davam etdirdilər və indi hakimlər öz qərarlarını elan edirlər. Bəli, bir xal verilərindən sonra idmançılar görüşü dayandırmalıydılar. Amma onlar bunu eləmədilər və Cəbrayıl Hacıyev də indi etiraz edərək bildirir ki, Turan Bayramov da xalçadan kənara çıxmışdı. Amma dediyim kimi, bu zaman artıq idmançılar güləşi dayandırmalıydılar. Və 4-3 hesab arasındakı fərq minimuma enir. Bəli, mən hələ bir qədər əvvəl də qeyd etdim ki, mütəxəssislər bu görüşlə bağlı rəylərini belə ifadə etdilər. Hər iki pəhləvanın imkanları 50-nin 50-yədir. İndi bu amil tədricən hesabda da özünü büruzə verir. Hər iki idmançı qələbəyə layiq güləş nümayiş etdirir və hakimlər Cəbrayıl Hacıyevə xəbərdarlıq edirlər. 30 saniyə qaydası tətbiq olunur bu müddət ərzində. Əgər Hacıyev fənd tətbiq etməsə, onun rəqibinə bir xal veriləcək və hesab bərabərləşəcək. Bir xal Turan Bayramovun hesabına yazılır. Heç-heçə bu hesab Gəncə pəhləvanının xeyrinə verir. Çünki sonuncu xalı o qazanır. Görüşün başa çatmasına 20 saniyədən də az qalır və Cəbrayıl Hacıyev də bunu çox gözəl bilir. Ona görə də qəti hücumlara keçir. Lakin Turan Bayramov axıra qədər onun hücumları qarşısında davam gətirir və bir qayda olaraq xalçanın mərkəzində güləşini davam etdirir və axıra qədər rəqibinin hücumlarından yayına bildi. Son məqamda artıq görüşün başa çatmasına 2 saniyə qalmış belə bir təsəvvür yarandı ki, Cəbrayıl Hacıyev parter vəziyyətində fəndi tətbiq etməyə nail olub, amma belə deyildi. Hər iki idmançı ayaq üstə idi. Parter vəziyyəti isə bundan ibarətdir ki, müdafiə olunan güləşçinin dizləri xalçıya dəysin. Amma biz bu məqamı müşahidə etmədik. Gəlin fraqmentlərin təkrarına baxaq. Budur, həmin məqamda. Cəbrayıl Hacıyev hücumdadır, lakin Turan Bayramov axıra qədər
müqavimət göstərir və indi Hacıyevin məşqçisi, əməkdar məşqçi Vahid Məmmədov etiraz edir və onun etirazına əsasən də video fragmentin təkrarına baxılır. Beynəlxalq dərəcəli hakimlər Hicran Şərifov və Qərib Əliyev bir daha bu fragmentin təkrarına baxırlar. Hakimlər qərarını dəyişmirlər və beləliklə Turan Bayramov Azərbaycan şempionu adını qazanır. Cəbrayıl Hacıyev yarışı ikinci yerdə başa vurdu. Etiraz qəbul olunmadığına görə indi Turan Bayramovun hesabına daha bir xal yazılır. 5-4 Gəncə pəhlvanı bu görüşü qələbə ilə başa vurur. Çox maraqlı, eyni zamanda dramatik mübarizə şəraitində keçən bu yarış Gəncə idmançısının xeyrinə başa çatdı. Və mütəxəssislər də belə bir rəy söyləyirlər ki, Turan Bayramov, eləcə də onun həm klubları tədricən bizim olimpiya çempionumuz Toğrul Əsgərovun ənənələrini davam